Görür ne güne kaldım da Çingiz Abdullah Ermeni fiziki cihette kılmıyor. Aziz dostlar, bazılar, kardeşler, hemşerler, o andırı merhaba koyuyor. Bu hayatın garibe tezat mı değil? Bizim söz olmasa da iki harici söz. Fenomenal paradoksları olur. Bir de elə xəstəliyə düşər olursa ki, vaxtın çoxalır. Ömür gödəlir, vaxt çoxalır. Mənim bütün həyatım boyu bu son ildə olduğu qədər mətbuat oxumağa, internetlə məşğul olmağa nə vaxtım olur, nə həvəsim. Amma indi görürəm, yox, ömür gödəlib, vaxt çoxalıb, dönüb internetlə keçir. Və təbii ki, bizim bu qurultay qabağı çıxar yazılara, mətbuatda, internetdə fikir verirəm, oxuyuram. Yazçılar Birliği bir təşkilat kimi gərəkdir. Anar gərəkdir. Və bunu yazanlara fikir vermişəm. 80% yazçılar birliyinin üzvüdür. Və yaxud yazçılar birliyindən ərizə verib çıxmış adamlardır. Haqları var. Yazsınlar. Halal xoşlar olsun. Necə deyirlər? Özümüzü inandırmışıq və həqiqətən belədir ki, azad cəmiyyətdə yaşayırıq. Ancaq bu məsələdə mən İngiltərə, Fransa, Almanya, başqa Avropa ölkələri yazçılarına daha çox inanıram, nəinki bizim yazçılara. Mənə Londonda İngiliz yazçıları, aralarında Lord olanlar, Tower'da oturan dört yüz ildir Lord'du, oranın nəsilliklə deputatıdır, həm də yazçıdır. O deyəndə ki, siz xoşbəxt adamsınız ki, sizin jurnalları dövlət tərəfindən maliyyəşdirən yazçılar biliniz var, eviniz var. Eyni ilə Fransada, eyni ilə Almanyada. Bir biz deyirik dağdaq. Niyə dağdaq? Varımızdır. Gəlin işlədər. Bir dəfə evdə oturmuşam. 90-cı illəri yadımda da anar. Bu ilgi törəb səfirli məsələsini çəkdim. 94 ya 95-ci ildə hə, birdən rəhmətli Yusuf Qalancayın dilədi mənə. Hə, evdə neyirsən? Dedim, oturmuşam. Dedi, yarım saatə sənin dalınca maşın göndərirəm. Çingizi. Tüfəklərindən birini götür, gəl yazçılar durağına. Mən də dedim, boş. Bir dənə yaxşı tüfəng hazırladım, beş açıdan. Oturdum bu yarım saatı gözləməyə. 20 dəqiqə keçmədi. Yusuf bir də zəng elədi ki, maşını göndərmirəm, özün ayaqla gəl.
Ama tüfek getirme, Heydər Əliyevlə danışdıq, anarlan mən. İngiltərə səfirliyinə verilmir bizim bina. Deməli, rəhmətli gözünə döndüyüm neyim? Çıxardıq tapancanı. Yazıçılar İttifaqının katibi kimi, birliyin katibi kimi qoyub qabağına. Heydər Əliyevə zəng eləyib, onunla danışıb, deyib belə-belə, cənab prezident, Heydər müəllim. Bizim binanı İngiltərə səfirliyinə verirlər. Nə var, nə var? Divar sobaları var. Kaminlər. Hə, mən bu saat tapança qoymuşam qabağıma. Darağında 7 güllədir, 6-sı bura girənlərə vuracaq, birini özümə. Bu Heydər Əliyev də gülüb, deyib ki, o tapançanı mən tapışıracağım, sənə kim veribsə, yəqin Daxili İşlər Nazirliyi verib, sənlə geri alsınlar. Amma bu qərarı da geri götürürəm. Səfirliyə əzada verilməyəcək sizin bina, oturun. Bax belə bu haqda. Hələ qutarmamışam, hələ qutarmamışam. Xərçəng mədəmdə deyə, ağzımda dilimdə döyür. Bilirsiniz, mən də gərək hesabat verim də. Yaşlılar Birliyində Ağsaqqallar Şurasının sədriyəm. Bunu sizə hesabat verə bilərəm ki, mən Ağsaqqallar Şurasının iclası hər gün keçirilir. 7, 8, 9 saat müzakirələr olur, siyasi məsələlərə baxırıq, ədəbi məsələlərə. İqtisadi məsələlərə, çünki tək mənim qalanam söylüb. Qalanam söylüb, tək mənim qədər iclas deyikimdir. Çox yaxşı iclaslar. Əziz dostlar, çıxışımın sonunda sizə can sağlıq arzulayıram. Çox gözəl şeydir, can sağlığı. Çox gözəl. Xəstəlikdən əclaf şey yoxdur. Gözü də belə xəstəlik. Amma onunla da mübarizə aparıram. Mən də hər xərçək qarşısında Paşayan oğullarından döyünəm. Mən vuruşacaq. Sağ olun. Sağ olun.